Hanım Zeynəb Salamullah Aleyhanın məqamı barəsində İmam Zeynul Abidin Aleyhisselamın bir hədisini deyəcəm və qısaca 10-15 dəqiqədə bunu izah edib kifayətlənəcəm. İmam Zeynul Abidin Aleyhisselam dünən gecədə Mövlud tədbirində bu hədisi dedim, amma geniş izah eləmədim. Çünki dünənləri bəhsim ayrı idi, üstündən keçdik. Bu günləri istəyirəm ki, bunu biraz artıq izah eləyək. İmam Zeynul Abidin Aleyhisselam buyurdu ki, əmmə, ey mənim bibim, əntə alimətun bila mutəalləmə və fəhimətun bila mutəfəhəmə. Buyurdu, bibi can, sən elm öyrənmədən aliməsən. Sən başa salınmadan başa düşənsən. Elm öyrənmədən alimsən, elm əhlisən. Nə deməkdir bu? Nə deməkdir? Necə olur elm öyrənmədən adam alim olur? Hə. Elm iki qismə bölünür. Bu prizmadan, bu baxışdan. Yəni necə hasil olma lihazı ilə, prizmasından. Çünki elmin müxtəlif bölümləri var, inşallah məqamında. Elmül husuli, huzuri, elmül feili, infiali öz məqamında. Yəni, müxtəlif prizmalardan, baxışlardan elmi müxtəlif qisimlərə bölürlər. Elmin necə hasıl olma, necə ələ gəlsin, necə insanda hasıl olsun, bu baxışdan, bu prizmadan elm iki yerə bölünür. Elmül kəsbani, elmül lədunni. Və yaxud deyirlər, elmüddirasə, elmülvirasə. Adlar müxtəlif də olsa, eyni şey. Yəni, elmüddirasə, yəni elmülkəsbani, elmülvirasə, yəni elmüllədunni. Nədir elmülkəsbani? Deyir, o elmdir ki, kəsb eləyirsən, çalışırsan, ustad yanına gedirsən, müəllimdən dərs alırsan, institut oxuyursan, akademiya oxuyursan və s. Kitablar oxuyursan, internetə bax və s. Bu, çalışmaqla ələ gələn elmə deyirlər, elmülkəsbani. Amma o elm ki, Allah tərəfindən bir dəfiyə nazil olur insana. Bir dəfiyə Allah tərəfindən təcəlli edir elm insanın nəfsində. Ona deyirlər, elmül lədunni. Niyə adın qoyublar elmül lədunni? Quran ayəsinə görə. Fəvəcədə əbdən min ibadina. Allah Teala Kəhf surəsində buyurur ki, Musa Peyğəmbər və ona o vəsisi kömək eləyən cavan fəvəcədə əbdən min ibadina bizim bir qulumuzla, bəndəmizlə rastlaşdılar. Hə, kimdir bu bəndə? Musa bir rastlaşdı onunla. Xızır əleyhissalam. Amma Quran demir Xızır, Quran deyir bizim əbdimiz, bəndəmiz. Hədislərdə, təfsirlərdə, tarixdə var ki, bu Xızır əleyhissalam. Həmən o bəndənin Xızır əleyhissalamın nədir sifəti? Allah deyir ki, biz ona öz yanımızdan rəhmət əta etmişdik və biz ona öz yanımızdan min lədunna elma, lədunna, görürsən söz var orada, lədunna ərəb dilində, yəni öz yanımızdan ona elm əta eləmişdik. O ayəyə görə ariflər, ürəfa götürüb onu adın qoyub elmül lədunni. Elmül lədunni də məktəbə gedmək yoxdur. Elmül lədunni hasıl olur insanda Allah tərəfindən bir dəfiyə. Elmül kəsbani də zamana ehtiyac var, vaxta ehtiyac var. Təbiidir ki, insan riyaziyyat elmin bir günə öyrənə bilməz. Nə qədər istedadlı olsun, fövqəl istedada malik olsun, fövqəl təbii istedada, yenə də eləyə bilməz ki, bir saatin içərisində bütün riyaziyyat elmini öyrənsin. Buna vaxt lazımdır, vaxt. Demirik, o başa düşmür, o zəifdir. Yox, vaxt özü tələb eləyir. Ki, əvvəl gərək başlayasan, ədəddə, rəqəm, ədəd və s. toplama, çıxma, yavaş-yavaş gedəsən. Bəli, 5 ilin proqramın bir ilə oxuya bilərsən, 10 ilin proqramın 2 ilə oxuya bilərsən, amma sən 10 ilin, 15 ilin proqramın 1 saniyə öyrənəsən, bu mümkündür. Həzrəti Zeynəbin məqamın başa düşəcəyə bu sözlə görə Həzrəti Zeynəb biləcək kimdir? İmam Zeynəb nəqə bizə nə demək istəyir? Daha heç kəs deməsin ki, İmam Zeynəb nəqə deyir ki, mənim bibim savadlıdır. Yox, yox. Biləcək İmam Zeynəb nəqə nə demək istəyir? Məqsədi nədir? Onun üçün gə Amma elmin lədunni də zaman yoxdur.
Bir göz kırpımında hasıl olur insanda. Elbette bunun da şerti var ha. Ben bazılarını görmüşüm. Mesela ustad yanına gitmezler, ders okumazlar, kitap okumazlar. Değil biz ilmin ledününü gözlüyoruz. Yok. Bunlar o İmam Sadık Aleyhisselam'ın sözü yadıma düşüyor. Deyir kim iki rükat namaz kılıp Allah'tan vahiy gözlese onlar axmaqdır. Onlarla işim yoktu benim. O vergi verilir onlara, ne bileyim, nalog verilir falan. Onlarla işim yoktu. Ben danışıram necə hasıl olmasından və onun da şərtləri var. Yəni necə elmül kəsbanının şərti var, gərək istedadlı olasan, zehnin sağlam ola, gərək ustad ola, gərək vəsait ola, ha? Ondan sonra eləyə bilərsən ki, sən elm şərtləri var, eləcə də elmül lədununun da şərtləri var. Onun da şərti var. Elə belə deyir ki, elə hər kəsə istəsə iki rükət namaz qılsa Allah elmi bir dəvəli atacaq onun qəlbinə, nəfsinə. Yox, onun da şərtləri var. Yaxşı. Madam ki İmam Zeynul Abidin Aleyhisselam buyuranda ki, Bibican, sən elmi öyrənmədən aliməsən, deməli Həzrəti Zeynəbin elmi hansı elmdir? Elmül lədunnidir. Biz bu sözlə, bu kəlamla başa düşürük Həzrəti Zeynəbin məqamin. Bir deyir, nə əlaqəsi var? Yəni, başqası da elm var, onda da elm var da. Elmül kəsbanı ilə elmül lədunda nə fərq var ki? Elmül lədunun adı gələn kimi deyirsən ki, deməli o fəzilətlidir. Deməli o başqasından seçilir. Hə, qoy deyim sənə. Birinci fərqi odur, əzizlərim. Elmül kəsbanı əməlsiz, imansız heç bir dəyəri yoxdur. Dünyanın alimi ol, riyaziyyat, fizika, mühəndislik, din elmləri, Qur'an müfəssiri ol, bir nömrə. Amma əməl yoxdursa, iman yoxdursa, heç bir dəyəri, qiyməti yoxdur. Çünki özün üçün cəhənnəm alovu qazanırsan, başqa bir şeydir. Hə. Nurdan hicab yaradırsan, necə ki, əxlaq ustadları deyən kimi. Bir var ki, zülmətdən hicab olur Allahla bəndə arasında. Zülmət hicabı nədir? Qaranlıq hicab, qaranlıq divar, qaranlıq maniyə. Qaranlıq maniyə günahdır. Günah edirsən, Allaha üsyan edirsən, Allaha şərik qoşursan, Allahla öz arasında insan nə yaradır? Zülmətdən, qaranlıqdan maniyə yaradır. Ustadlar deyərlər ki, elə bilməyin ha, təkcə bu maniyə Allahla insan arasında elə günahdan olur. Qaranlıq zülmət hicabı olur. Bəzən nurdan da hicab var. Nurdan da maniyə var. Nurdur, işıqdır. Amma o da səni Allahla sənin aranda maniyədir. O nədir? Deyir, əməl olunmayan elm. Əməl olunmayan elm, imanla yanaşı olmayan elm, təqva ilə yanaşı olmayan elm, nurdur, elm gözəldir deyə bilmərik, elm pisdir. Yox, sadəcə həmən elm o da səni uzaqlaşdırdı. İmam Sadiq əleyhissalam buyuran kimi, mən izdada elmən, mən izdada elmən, vələm yəzdəd zuhdən, hər kəsin elmi artdıqca zöhdi, təqvası artmasa, o yalnız bir şey artırıb, Allahdan uzaqlıq. Vəssalam. Mənim yadıma gəlir, oxuyurdum Suriyada. Əvvəl iki ildə gəldim, sonra ildə gəlirdim. Hər il gəlirdim. Məsələn, gələndə Allah bütün valideynlərimizi hifz eləsin, qorusun, həyat dünyasının dəyişənlərini də ruhlarını şad eləsin. Anam soruşardı, elə indi də soruşar. Nə danışdın, necə danışdın, niyə danışdın? Hə, və səhvlərimi də tutar. Elə birinci ustad anadır və ölənə qədər də onlar bizim böylərimiz, ustadlarımızdır. Allah yenə deyirəm, dünyasını dəyişən valideynlərimizin ruhunu şad eləsin, həyatda olanlara da uzun ömür, can sağlığı versin, günahlarını bağışlasın. Gələrdim, gəlib çatan kimi soruşardı məndən, bu il nə öyrəndin, nə oxudun? Deyərdim ki, anacan, bizdə Əhl-i Beyt məktəbində oxumaqla bilinmir. Məsələn, indi mən sənə deyim ki, keçən ilə oxuyurdum Məntiq Müzəffər, indi oxumuşam Molla Haşiyə Molla Abdullah. O heç bir fəzilətə dəlalət eləmir. Deyirdim ki, anacan, sən belə məni imtihan elə. Keçən il gələndə hər gün bir ay, iki ay qalırdım yanında. Hər gün əgər boş əlivi öpürdüm, indi əlivi də öpürəm,
Her səhər səni xoş dindirirəm, gülər üzlə qarşılayıram. Deməli, onda nəsə artıb. Keçən il gələndə qonşunu görəndə salam verirdim, amma indi isə gəlirəm, nəinki görəm, görəmi gözləmirəm. Gedirəm, girirəm qonşunun həyətinə, ondan kefafal tuturam. Necəsən, nə var? Onda bilginən ki, artıb nəsə. Keçən il gələndə mənə deyəndə filan kəs xəstədir, ona yanına gedirdimsə, indi özüm axtarıram ki, görəsən kim xəstədir, bəlkə ona bir dərdimiz çara tapıldı. Belə fərq olsa, onda bilginən qabağa gedmişəm elimdə. Anacan, yox əgər bunları məndə görməsin bu dəyişikliyi, and ola Allaha heç bir faydası yoxdur. Məşşa məktəbin bilim, Söhrəverdinin işraqın bilim, Muhyiddin İbni Ərəbinin Fususuli kəmindən girin, Futuhatil Məkkiyədən çıxın. Faydası yoxdur. Hamısı nurdan hicab yaradmışsan, İmam Sadiq əleyhissalam deyən kimi zöhdüvi və təqvavi artırmamışsan, bir şey artırmışsan. İlla buğda, Allahdan uzaqlıqdan başqa bir şey eləməmişsən. Allahla sənin aranda məsafəni biraz da artırmışsan. Keçən il 100 metr məsələn deyir, amma o metrdən ölçülmür. 100 metr aralı idiyonsa, indi olmuşsan 150 metr aralı. Hə. Yaxşı. Ona görə ilmül kəsbanidə əməl olanda, iman olanda, təqva ilə yanaşı olanda olur, fəzilətdir. Amma sən verəm Allaha ilmül lədunnidə necə? İlmül lədunnidə də belədir. İlmül lədunnidə elə deyir. İlmül lədunnidə artıq təqvalısan, zöhdün var, əməlun var, təharətül qəlbun var. Yəni, qəlbun paklanıb, ruhun saflanıb, Allah ora elmi təcəlli elətdirib. Yəni, ilmül, başqa sözlə, ilmül lədunninin olması dəlalət edir ki, bu insanın ruhi pakdır, safdır. Bir adamın ruhi qəlbi pak olsa, əməllərində günah ola bilər? Sual, ola bilər? Xeyr, niyə görə? Çünki Həzrəti Rəsulullah buyurdu, İza xəşəəl qəlb, xəşəətil ağzı. İnsanın qəlbi və ürəyi xuşu halında olsa, əzaları da xuşu halında olar. Amma əza xuşu halında olsa, dəlalət eləmir ki, ruhunda xuşu var. Yox, dəlalət eləmir. Ola bilər olsun, ola bilər yoxsun. Başqa sözlə. Üçüncü ifadə ilə, insanın zahiri görünüşü, zahiri gözəlliyi, batini gözəlliyə dəlalət eləmir. Ola bilər olsun, ola bilər yox. Amma batini gözəllik mütləq dəlalət edir ki, zahirin gözəldir. Ola bilməz başqa cür olsun. Bir nəfərin ruhi paçdırsa, ola bilməz əza üsyan eləsin. Ona görə alimlər əxlaqla ədəbin fərqini deyəndə bunu deyirlər. Deyirlər ki, əxlaqlı insan hökmən ədəbli olar. Amma ədəbli insan hökmən deyir əxlaqlı olsun. Ədəbli insan bəzən əxlaqlı olur, bəzən yox. Allah bizi həm əxlaqlı, həm ədəbli eləsin inşallah. Çünki çox görmüşük, məsələn, ədəblidir. Hə, oturuşun bilir, duruşun bilir, sözün bilir, danışığın bilir, böyük və kiçik bilir. Amma Allah göstərməsin ki, birdən onun ayağın bastalıyasan. Hə, onda görürsən ki, bütün həqiqəti çıxdı aşkara. Ona görə ədəbin yaxşılığı gözəlləyib, əxlaqın, yəni ruhun gözəlliyinə dəlalət eləməz. Amma əxlaq gözəldirsə, ruhun gözəldirsə, sözsüz ki, əməllərin gözəldir. Çünki əməl insan qəlbinin nəticəsidir. Nə isə, bəhsimizdən çox çıxdı, kənara verdiyim sözü əməl eləyim. Deməli, İmam Zeynul Abidin ağa deyəndə ki, mənim bibim Zeynəbin elmi lədunudur. Deməli, mənim bibim Zeynəb pakdır. Təqva, demirəm təqvalı, ürəyim gəlmir deməyə. Təqvalı inşallah siz olarsınız. Xanım Zeynəb təqvanın özüdür. Zuhdun özüdür. Nəinki təqvalı, zahid, yox, zuhdun özüdür. Təqvanın özüdür. Yaxşı. Bu bir məna. Ona görə, əzizlərim, fikir versiniz. Həzrəti Rəsulullah da bizə önə çəkəndə, Həzrəti Əli əleyhissalamdan danışanda, həmişə Həzrəti Əli əleyhissalamın elmi sifətini bizə göstərib. Biri deyər, nə əlaqəsi var axı elmlə? Deyəkdir ki, Əli şücaətlidir, Əli imanlıdır, deyəkdir ki, Əli, Həzrət Əli əleyhissalam xəlifə, düzdür, onları da deyib, amma
hər ləhzədə elmi aşkar eləyib. Niyə görə? Çünki elmdir əsas səbəb. Elmdir insanın paçlığı üçün səbəb. Xüsusilə də elmi lədunni özü dəlalət edir elə paçlığa. Ayrılmır paçlıqdan. Bir dənə də fərq deyim sizə, aydın olsun bizə Həzrəti Zeynəbin məqamı. Elmül kəsbani, yəni o kəsblə əldə gətirdiyimiz elm ki var, kitabdan, ustaddan öyrəndiyimiz elm ki var, həmən elm o deməkdir ki, elə hamı həqiqətdir. Nə üçün? Çünki mən bu cür öyrənmişəm, başa düşmüşəm. Ola bilər həqiqət olar, reallıq olar, ola bilər səhv eləmişəm, xəta eləmişəm. Ola bilməz? Ola bilər. Deməli, elmül kəsbani həqiqətdir. Həqiqəti bütün kəşf eləyir. Bəli. Ayrı-ayrı şeylərdir. Amma elmül lədunni necə? Elmül lədunni də səhv ola bilər, xəta ola bilər, yoxsa hamı reallıqdır, həqiqətdir. Həm həqiqətdir. Niyə? Çünki Allahdandır. Hə, indi mən sizə bir dənə hədis deyəcəm İmam Baqir əleyhissalamdan. Hədisin əvvəlində yazılmayıb, amma əvvəlin biz başa düşürük. Bəzi sözlər var ki, sözlərdən bilirsən ki, elə bunun əvvəlində nə baş verib ki, imam belə deyir. Özdə iki nəfərdilər. Bilinir ki, sözdən bunlar gediblər, başqa qapıları gəziblər. Elm üçün. Gediblər filan kəsin, filan kəsin, filan kəsin qapısına, amma o elmdən olan susuzluqları yatmayıb. Sirab ola bilməyiblər. Gəliblər İmam Baqirin qapısına. İmam Baqir əleyhissalam onlara belə dedi. Şərriqa və qarriba. Lən təcida ilmən səhihən illa ma yəxrucu min indinə əhləl beyt. Özə ravi deyir ki, İmam Baqir bunu deyəndə əlin sinəsinə vururdu. Əlin sinəsinə vururdu. Şərriqa və qarriba. Yəni siz iki nəfər istəyirsiniz gedin şərqə, istəyirsiniz gedin qərbə. Hə, buradan başa düşdü ya ba. Buradan başa düşdü ki, bunlar gəzib, bir dəfəyə gəlməyiblər ağanın qapısına. Qapılar gəziblər, qanı olmayıblar, gəliblər imamın yanına. İstəyirsiniz şərqə gedin, istəyirsiniz qərbə. Lən təcida, lən. Heç vaxtı, əbədi olaraq, heç zaman düzgün elm tapa bilmərsiniz, yalnız və yalnız biz əhl-i beytdən xaric olan, biz əhl-i beytdən sadir olan. Sual. İmamların zamanında nə qədər insanlar olub ki, alim olub? Ha? Niyə imam deyir ki, səhih elm buradadır? Çünki bizim elmimiz elmi lədunnidir. Onların elmi isə elmül kəsbanıdır. Bizim deyəndə mən demirəm, bizi yox, imamı deyirəm. Yəni imam demək istəyir ki, elmü səhih deyəndə, bəli, budur elmül səhih. Budur elmü səhih. İndi bu elmü səhihin faydası nədir? O ki, həqiqət və reallığı bilir. İnsana hər anda elmli olmaq, insana hər anda düzgün mövqi seçməyə dəlalət eləyir. Fikir verin buna, mühüm məsələdir. Necə düzgün mövqi seçməyə? Çünki bu alimdir, elmi var. O bilir ki, bu mövqədə mən hansı mövqəyini tutmalıyam, bu hadisədə mən hansı mövqəyini tutmalıyam. Həzrəti Zeynəb sallallahu əleyhə bir anlıq təsəvvürünüzə gətirin. Allah bizə xəyal qüvvəsi verib, təsəvvür eləmək qabiliyyəti verib. Bir anlıq zehninizə gətirin. Bir anlıq gedək Yezidun sarayına. Saray özü böyükdür. Hələ onun bir hissəsi qalmışdı, biz görürdük ki, ondan məscid kimi istifadə edirlər, adın qoyublar Üməvi məscidi, Məscid-i Üməvi, Camil-i Üməvi. Onun bir hissəsidir, hamı deyir. Onun böyürləri sökülüb, dağılıb. Çünki o bina ki var, Yezidin sarayı, Muaviyyənin sarayı kimi bugün tanınır, o İslamdan da qabaq, çünki İslamdan qabaq, indiki Suriya, Yordaniya, bunlar Roma İmperatorluğuna tabi idi. O vaxtı Roma İmperatorluğunun mərkəzi kilsəsi idi o. İndi də onun divarlarına baxanda, arxitekturasına baxanda bilinir ki, burada Xristiyan
proyektidir, Hristiyan layihəsidir. Neyse, işim yoxdur ondan. O, onlardan qabaq idi. Sonra İslam, müsəlmanlar oranı fəth eləyəndə ki, oranın bir müddət valisi, Muaviyənin böyük qardaşı oldu. Sonra tez bir zamanda müəmmalı şəkildə öldü. Sonra Muaviyə oldu, ikinci xəlifənin zamanındaydı. Muaviyə oldu orada vali və həmən o kilsəni bunlar döndərdilər, elədilər. Həm saray kimi istifadə elədilər, həm də məscid kimi bir tərəfindən istifadə elədilər. Nəyir? Yadıva salgınan həmən sarayı, əzəmətli bir saray. Bir qadın ancaq körpə uşaqlarla və 22-23 yaşlı bir cavan İmam Zeynul Abidin ağa zəncirli, qandallı. Hər tərəf əskərlər, hə? Zireh əyinlərində qalın zirehlər, nizələr gözümün qabağına gətir. O zaman da olmasaydı amma bəzi tarix kitablarından, tarixi kinolardan təsəvvür eləyə bilirik. Təsəvvür eləyin. Gətirin özü, mən deyə-deyə siz zehninizə gətirin. Bu qadının gözünün qabağına qardaşı Hüseynin Əbəlfəzin başı kəsilmiş, başı da qoyulub. Əlbəttə mən istəmirəm sizə ağladım, mövluddur. Sadəcə məqsədim var, oraya yetişmək istəyirəm. Həmən o halda, o əskərlərin əhatəsində, o tağutun və zalimlərin ortasında Həzrəti Zeynəbin yorğunluğunu da nəzərə alın. 20 gün yol yorğunluğu, aclıq və susuzluğu, vurulan qamçıları da nəzərə alın. İndi gəlin ki, Yezidə onun sözünə baxın. Xanımın verdiyi sözə, dediyi sözə. Bu hal, bu vəziyyət və üstə gəlinsin o qarşı tərəfin o cür zahiri gücü, dırnaq işarəsində gücün nəzərə alın. İndi xanım Zeynəbin cavabına baxın. Ya Yezid, fəkid keydək, vəsə səyək və nasib cühdək, fəvallah, la təmhu zikrana və la tumitu vəhyana, fəmə əyyamuka illa ədəd və s. Uzundur, bu qədər senin kifayətlərindən. Çünki əsas mahiyyəti budur. Buyurdu ki, ey Yezid, istədiyivi elə, nə hilə bilirsən elə, nə məkir əlindən gəlir elə, bütün planları ortaya qoy, and olsun Allaha, sən bizim zikrimizi, yadımızı silə bilməyəcəksən yaddaşlardan və bizim vəhyimizi aradan apara bilməyəcəksən. Çünki sənin sayılı günlərin var, sayılı günlərin qalıb sənin. Bu şücaətün, cəsarətün, fədakarlığın, bunun səbəbi nədir, illəti nədir? Axırıncı sözüm deyə. Qur'anı izləyəndə bunun səbəbini tapırsan nədir? Qur'an harada deyir bizə? Biri deyə, Qur'an harada deyir? Qur'an bizə danışır bu məsələni, deyirəm, yox. Qur'an bizə şücaət və cəsarətin səbəbini deyir bizə. Harada, hansı ayada? Quranda bir neçə yerdə ayrı-ayrı gəlib, ayrı-ayrı məqamlarda gəlib bu dediyim. İşitmişsiniz siz də, hamımız da bilirsiniz bunu. O zaman ki, Musa Peyğəmbər, qardaşı Harunla, Allah qısa deyirəm, məqsədimə gəlim çatım. Allahın əmri ilə gəldilər, Fironun qarşısında dayandılar və Fironu dəvət elədilər, möcüzələr göstərdilər, Firon insanlar haq yola keçməsin deyə, Musanın dəvətini qəbul eləməsin deyə, Firon dedi ki, bu sehirbazdır. Biz də öz sehirkarlarımızı yığay, sən də gəl, yarış eləyək. Bizim sehirbazlarımız sənə qalib gələcək, yarış oldu, gün təyin elədilər, yığışdılar bir yerə, qısa deyirəm. Musa Peyğəmbər qələbə çaldı. Musa Peyğəmbər qələbə çaldı. Quran bizə nə deyir? Qala səhəratu. Seyirkarlar dedilər, biz Musanın Rəbbinə iman gətirdik. Fironun cavabı necə oldu? Siz mənim yadıma salın. Fironun cavabı necə oldu həmən seyirkarlara? Bu sizin böyüyünüz, ustadınız deyilə sizə bu öyrədib sehri. Mən sizi dar ağacından asacam. Qollarınızı və ayaqlarınızı tərsə kəsəcəm. Yəni, sağ əlinizi sol ayaqla, sol əlinizi sağ ayaqla kəsəcəm, doğrayacam. Firon eləyən də adamdır.
Məsələn, bir var bir dənə uşaq, məsələn, körpə uşaq gələ. Bu məsələn, bir də qoy gülməli söz deyim, Mövlud günüdür bu günləri. Olmuş əhvalatdır, mənim dayımın başına gəlib. Dayım deyir ki, günlərin birində dayım da məsələn bilənlər bilirlər. Dayım kiçik dayım mənim çox məsələn şuluq olub. Ha. Deyir günlərin birində bir dənə müəllim var, mənə deyir ki, sənə 2 yazacağam, səni sinifdə saxlayacağam. Deyir gecənin qaranlığında bunun yolunu kəsdim, əlimdə bir dənə kərpic. Dedim ki, müəllim mənə qiymət yazacaqsan yoxsa yox. Yazmasın, bax gələndə bunu vuracağam başına. Gəldi dedi baş üstə, gəldi yazdı mənə filan keçdim sinifə. İndi keçəcəm, yazıb qiymət. Deyir mənim də bir dənə yoldaşım var, elə o da mənim kimidir. Deyir günlərim mənə dedi ki, necə oldu? Bu sənə söz vermişdi axı, and içmişdi, sənə 2 yazacağam. Necə oldu sənə qiymət yazdı? Deyir dedim ki, mən belə elədim. Sən elə elədin, hə. Bu gecə bu da onun qabağını kəsib müəllimin, dayımın dostu. O da əlində kərpic götürüb mənə deyib ki, baş üstə, sənə də yazacağam. Sabah isə məktəbə gəlib səhər-səhəri deyib ki, filan kəs, o həmin uşağın adın, keç qabağa, keçib. Deyib, dünən sən mənə kərpic qaldırırdın, vuc ki, vurasan, vurub bunu. Ölümə çırpıb bu uşağı. İkini də yazıb. İndi bu uşaq ağlaya-ağlaya vurulub axı. Deyir ki, müəllim, bunu dünənləri sənə vəfadar da eləmişdi. Niyə ona yazdın, mənə yazmadın? Deyir, çünki bilirəm ki, vəfadar didi eləyər, amma sən eləyən dövürsən. Bəzi adam var səni hədələyər, deyirsən, əşi bunu. Bəzi insanlar var ki, hədələyəndə elə doğrudan da əlindən gələr. Doğrudan da əlindən gələr. Çünki Fironun, bəli, əlindən, Fironun işi budur elə. Fironun işi budur, zülm eləsin. Oğlan uşaqların, körpələrini öldürsün. Bunun işi budur elə. Ancaq bu Fironun hədəsinin qabağında seyirkarlar nə dedilər, nə cavab verdilər? Hə, siz and verirəm Allaha, bir dənə buna diqqətlə qulaq asay. Dedilər ki, iqzi ma əntə qad, innəma təqdil həyatə dünya. Dedilər ki, Firon, nə hökm eləyirsən elə, sən yalnız bu dünya həyatına hökm eləyə bilərsən. Sual, sual. Bir dəqiqə, 5 dəqiqə, 10 dəqiqə, fərq eləməz. Yəni, bir an, bir ləhzə, bir müddət. Bundan əvvəl kafir, müşrik, Fironun izzətinə and içən seyirkarlar necə oldu ki, 5 dəqiqədən sonra elə iman gətirdi ki, Fironun təhdidinə bu cür cavab verdi. Necə? 1400 illik əbabi əcdadımız, atamız, babamız, babasının babası, onun da babasının babası 1400 ilə yaxındır ki, biz müsəlmanıyıq. Biz hələ iqzi ma əntə qaz deyə bilməmişik. Burada qaz, qaz deyir. Burada qaz odur ki, ərəb dilində, yəni qazin, iqzi ma əntə qazin, yəni qazi sözündəndir, qazi. Dayananda amma olur qaz. İn oxunmur, bilirlər, kəsir oxunmur. Yəni Firon, sən nə hökm eləyirsən elə, sən qazisən. Yəni hökm eləyənsən elə, amma sən bu dünyaya ancaq hökm eləyə bilərsən. Necə ola bilir ki, bir ana müsəlman olan, iman gətirən bu cür təhdidə cavab verir? Bir dənə cavabı var, başqa cavabı yoxdur əzizlərim. Çünki sehirkarlar sehir alimi olduqlarına görə, onlar bildilər Musanın etdiyinin həqiqəti nədir. Amma o cahillər zahirdə bərabər gördülər. Və yaxud bir az Musa üstündə onlardan yaxşı bilir seyri. Çünki cahildir, avamdır, gerizəkalıdır, bilmir həqiqət nədir. Ona görə o qərar verə bilmədi, son söz verə deyə bilmədi. Ona görə elə Firon nə dedi o da, Firon nə dedi ondan sonra? Dedi ki, ey mənim vəzirim, nərdivan qoy, uzun bir nərdivan, çıxın, baxın. Görün ki, yerdə ki 100% Musanın Rəbbi yoxdur, bəlkə göydə tapdınız, tapsız mən də iman gətirərəm. 3-4 nəfər də vəzirlə çıxdı, hündür nərdivan, o yoxdur, burada da heç nə görünmür, deməli Musa yalancıdır, cəmaat da başladı əl çalmaya. Amma seyirkarlar necə? Onlar ki, alimdilər, həqiqi alim, yəni öz işlərinin alimi idilər, ona görə onlar bildilər ki, bu sehirdir. Deməli, həqiqəti kəşf eləyən elm insana o cürəti verir ki, onların dediyi iqzima əntəqadın təkrarladı Həzrəti Zeynəb, fəkid keydək, vəs'a səyək və cahid nusbək, yezid əlindən gələni elə, sən yalnız günün və ma əyyamıqa illa ədəd,
Eyni hemen sözde görürsen Kur'an ayesinden sözülen gelendi. Yalnız sen dünya hayatını hükmelirsen, Hazreti Zeynep'in sözü ise senin günün bir neçe günlüydü ömrün. Allah'ın vere izzetine celalına Allah bizi Hazreti Zeynep salamullahi aleyhanın dünyada ziyaretinden, ahirette şefaatinden eski bir nesip elemesin inşallah. Amin. İmam Zaman Ağa'dan değil bu. Buyurdu ki ne müşkülüz olsa bibim Zeynep'e tevessül ediyorsun. İlahi seni an verir. O Hazreti Zeynep'in senin yanında olan megamına. İlahi İslam'ı ve Müslümanları her yerde aziz ele. Amin. İslam düşmanların zelülü xar ele.